Salam, değerli izleyiciler, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Əgər kanalımıza abunə deyilsinizsə, buyurub kanalımıza abunə ola bilərsiniz. Bəli, sizə şad xəbər vermək istəyirəm ki, Mehriban Əliyeva cəhənnəmə vasılı olub. Bunu kim deyir? Bunu Mehriban Əliyevanın yaxın rəfiqəsi olan Lalə Məmmədova deyir. Bəli, iddia edir ki, Mehriban Əliyeva dünən gecə saatlarında insultdan keçinib. Bilirsiniz ki, Mehriban Əliyeva xəstə idi. Və o dərəcəyə çatdı ki, artıq Mehriban Əliyeva dünənləri vəfat edib və cəhənnəmə vasıl olub. Bu sözləri Leyla Məmmədova deyib, onun yaxın rəfiqəsi. Mən elə ümid edirəm ki, bu məlumat doğru olar və Azərbaycan xalqı həqiqətən də işıqlı gələcəyə çıxmağa layiq bir xalqdır. İnanıram ki, sevincimizin həddi hüdudu olmayacaq. Düzdür, heç kimə ölüm arzulamıram, amma bunlar ölməlidir. Bunlar ona görə ölməlidirlər ki, bunlar Azərbaycan xalqına neçə illərdir qan uddururlar. Azərbaycan xanımlarına neçə illərdir əziyyət verirlər və günahsız insanlarımızı səngərlərdə şəhid edirlər. Mehriban Əliyev ölübsə, qoy cəhənnəmə vasıl olsun.